türləri onda sürülür. Qalmadı ki, çöl türləri. Yox, gəl, çıxın, gəlin. Çox pardon. Allahümə səllə alə Muhammedin və Ali Muhammed. Cəmaat, Allah Teala hamımızdan razı olsun. Allah ölənlərdə rəhmət eləsin. Hakkınızı, əziyyətinizi, mərhumu araya hal edin. Allah rəhmət eləsin. Allah da mücad eləsin. Allah sizin ölənlərdə rəhmət eləsin. Bir daha nəzərdə çatıraq ki, bu gün dəfin günüdür. Və bu dəfindən sonra Heydər məclisində, yəni bu gün çay süpürəsidir. Məclisimiz davam edir. Sabahda mərhumənin ilk məclisi saat 11-də qadınlardır, 2-də də kişilərdir. 3 məclisi sabahda Heydər məclisində. Sabah 3-dür. Hamımızın vədəniz var. Allah ölənlərdə rəhmət olsun. Fi haqqi nəbiyyinə və alihi Allah rəhmət eləsin. Allah səbir versin. Allah ruhu şad eləsin. Çox sağ olun cəmaat. Allah ölənlərdə rəhmət eləsin. Biz hər öz maşında düşürüz. Heydər məscidində. Allah rəhmət eləsin. Qara, qara. İmkan, aydın. İmkan, aydın. Allah razı olsun. Bi haqqi nəbiyyinə və alihi və bil fatiha. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Malik yevmiddin. İyyake na'budu və iyyake nestaîn. Sıratal ladîne en'amte aleyhim ve'l mağdûbi aleyhim ve'l-dâlîn. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad. Allahu samad. Lem yelid ve lem yûlad. Qalam yakullahu subhanahu wa ta'ala. Qabul yazın desin Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Yavaş yavaş. Yavaş yavaş. Thank you.
de oradan kestir. Şöyle. Bir daha söyleyeyim.